realistlərin fikri ilə biz mövzunu bağladıq. Keçirin realistlərin fikri. Realistlər kimlər idi? Bunlar elə bir məktəb nümayəndələri idi ki, bunlar deyirdi, əxlaqi dəyərlər həqiqi mövcudiyyətə malikdir. Yəni, necə həqiqi mövcudiyyətə? Yəni, necə ki, biz bu lövhəni görürük və mən bu lövhə, buradan keçmək istəsəm, lövhəyə dəyəcəm, bu mənim üçün bir maniyədir. Əxlaqi dəyərlər də bu cürdür. Yəni, sən onu yarıb keçmək istəsən, necə bu lövhəyə dəyirsən, maniyə rolunu oynayır, o cür maniyə ilə qarşılaşır. Yəni, bunun təsiri var, insanların həyatına təsiri var, cəmiyyətə təsiri var. Bu olur nə? Obyektiv reallıq. Ona görə deyirlər realistlər. Bunlar da əxlaq var, dəyərlər var, cəmiyyətin həyatına təsir qoyur. Onlar bu cür baxırdılar. Bu da mühüm bir əxlaq məktəblərində dönüş və çevriliş idi. Bunların, bu obyektiv realistlərin özləri də bölünür qruplara. Onlardan biri nədir? Bu günlər onlar haqqında danışacaq. Onlardan biri bu cür düşünür. Buna deyirlər utilitarizm. Utilitarizm nədir? Bu, belə bir məktəbdir. Çox şaxəli günümüzdə kökünü demək olar ki, bütün cəmiyyətlərə salmış, bütün insanların düşüncələrini, hətta indi mən bunu deyəcəm, bəlkə o sizin düşüncələrinizdə də bu məktəb özünüz bilmədən neyniyib şaxələrini salıb. Çünki bu insanın düşünməsindən və mənfəətini özünə doğru yönətməsindən, qısacası egosundan qaynaqlanan bir şeydir. Utilitar sistem nə deyir? Utilitar əxlaq məktəbi. Bu o qədər şaxəlidir ki, utilitarizm siyasətdə var, utilitarizm iqtisadiyyatda var, utilitarizm əxlaqda var. Hər şeyə bu məktəb nüfuz edib. İlk olaraq, mən deyərdim ki, bu iqtisadiyyat sahəsində yaranıb, ondan sonra keçib başqa yerlərə və əxlaq elminə də gəlib çıxıb. Əxlaqda utilitarizm Avstriya məktəbi ilə, o Vilfredo Pareto var, bilmə, fərdi inkişaf dərslərində kim, orada bizim inkişaf, fərdi inkişaf dərslərində, time management dərslərində biz Vilfredo Pareto'nun qanununa işarə eləmişik. Bu, məşhur italyan iqtisadiyyatçıdır. Bunun belə bir qanunu var, nə ki, daha çox sənə fayda verirsə, o düzdür. Avstriya məktəbinin yanaşması da bu cürüdür. İqtisadiyyatda bunlar bu cür düşünürdülər. Mən yavaş-yavaş bunu dediyəcəm. Utilitarizm nədir, onu siz anlayacaqsınız. Bunlar bu cür düşünürdülər. Deyirdilər ki, iqtisadiyyatda hansı bir çoxlu qanunlar var. Hansı qanunu qəbul eləyək? Hansını qəbul eləyək? Hansı bizə çoxlu fayda gətirir? Bir qayda var, onu qəbul elədi iqtisadiyyatda. Qonşu ölkə iqtisadiyyatı çöktü. Sənin iqtisadiyyatın dirçəldi. Milyon adam orada ac qaldı. 2 milyon adam burada neynədi? Yaxşı İqtisadi bir rifahda yaşadı. Bunlar deyirdilər ki, 1 milyon, 2 milyon. Nə eləmək lazımdır? 1 milyon qoy azından ölsün, eybi yoxdur. Bu 2 milyonun xeyrini olan qanunu, iqtisadi qanunu bizlər qəbul edək. Və hansı qanun bizə çoxlu maddi çıxar verirsə, maddi çıxar. Gözlə görüb, əlimlə toxunduğum maddi çıxar verirsə, bu bir. Bir də gedonizm deyilən bir yanaşma var. Gedonizm, yəni çoxlu həz alma. Hansı qanun da mənə çoxlu həz verir? Çoxlu pulum olur, hər şey yaxşıdır, mənəvi rahatçılıq keçirəm və istədiyim ləzzətləri əldə eləyə bilirəm. Bunlar deyirlər, deməli, bu qanun düzdür. Avstriya məktəbində mən onun, belə deyim də, o elmi terminlərə keçmədən mahiyyətini dedim nədən ibarətdir. Sonra bu qanunu başladılar tətbiq eləməyə siyasətdə. Bir qanun qəbul eləyirəm. Bu qanun nəticəsində, məsələn, bir yerə bir bomba atacam. Orada insanlar, milyon insan öləcək, müharibə dayanacaq. Nə eləmək lazımdır? Milyon insan ölür, 10 milyon insan yaşayır. Eyb yoxdur, milyonu partladaq, öldürək, 10 milyonu yaşasın. Mən özür istəyirəm, demək olar ki, bunu Hitlerin yahudiləri öldürməsi belə bir şey. Hitlerin özü elə utilitar düşünürdü. Bəzən bir insan mümkündür bunu dilinə gətirməsin, ancaq davranışları buna doğru geçsin. Utilitarizm budur. Hansı qanun mənə çoxlu maddi həz və maddi gəlir gətirirsə, o əxlaqidir, o düzdür siyasətdə də və əxlaqda. Əxlaqda tətbiqi necə oldu? Pis, yaxşı nədir? İndi siz deyin.
Misalının birini verdiyi nədə verdik? Birinci misalı nə barədə verdik? Utilitarların birinci misalını nədən tətbiq elədi? Hardan qaynaqlandı bunlar? İqtisadiyyatdan? Pareto'dan? Bəli. Yəni, iqtisadi nəzəriyyə olaraq bir iqtisadi məktəblər arasında yarandı. İkinci ara keçdi? Ara keçdi. Bəli, ikinci oldu siyasətdə tətbiqi, yəni bu bir məktəb halında yarandı. Siyasətdə tətbiqi, yəni belə bir məktəb formalaşdı. Siyasi qanunları bu düşüncə ilə izah eləməyə, əsaslandırmağa başladılar. Bu ikinci. Üçüncü, artıq əxlaq sisteminə də bu nüfuz elədi. Əxlaq sistemi nədən danışır? Əsas əxlaqı mahiyyəti nədən ibarətdir? Pis yaxşı nədir? Biz ondan danışırıq. Düzdür? Utilitar sistem bunu dedi. Bu dərs maraq eləyir. Bura kimi deyilənlər maraq eləyir. Çox maraq eləyir. Doğrudan maraqlıdır. Tamam. Buradan sonra daha maraqlı olacaq. Deməli, utilitar əxlaq bunu deyir. Deyir ki, bizimki söhbətimiz pis yaxşıdan gedir. Gəl bu siyasətdə, iqtisadiyyatda olan bu düşüncəni tətbiq eləyək əxlaqa. Pis nədir? Nə ki, mənə çoxlu zərər verirsə, nə ki, məni həzdən məhrum eləyirsə, maddi həz və maddi gəlirdən çıxardı mənə. O, pisdir. İndi sən bir yerdə yalan danışırsan, işdə sənə qovurlar ona görə. İndi yalan yaxşı oldu, yoxsa pis oldu? Yalan pisdir. Çünki sən işdən qovacaqlar və sən işsiz qalacaqsan. Deməli, yalan danışmaq olar. Və bir yerdə sən ədalətə riayət edəcəksən, bir insan azadlığa çıxmalıdır məhkəmədə, onu sən azadlığa buraxsan, bu sənin cəmiyyətin üçün təhlükə yaradacaq. Ancaq bu insan düz insandır, əməlləri də düzdür. Orada deyirlər, ədalətlə onu ilə rəftar eləmək bu pisdir. Ədalət nədir? Nə ki, sənə yaxşı çoxlu gəlir verir, maddi gəlir verir və sən ondan maddi həz alırsan, o iş ədalətlidir, o yaxşıdır. Aydındır. Əxlaqda utilitar təfəkkür belə formalaşdı. Əxlaq kodeksi bunun əsasında formalaşdı. Hitlerdən, Stalindən bu tərəfə hamısı bu cür düşünüblər. Onları qıracam, ölkəm yaxşı yaşayacaq. Bunu belə eləyəcəm, bu qanunu represiya eləyəcəm, bizim belə deyim, sistem gözəl olacaq, insanlar yaxşı olacaq. Və utilitar sistem səadəti bu cür izah eləyir. Nə olur? Sizcə səadət necə olur? Utilitar təfəkkürə görə səadət nədən ibarətdir? Kim deyər? Yəni, səadət maksimum maddi rifah resurslar cəm eləmək və maksimum maddi ləzzətlər almaq. Bunlar hamısı nədir? Onda insan olur səadətli. Cəmiyyətin səadəti üçün mən qanunlar tətbiq eləyirəm. Bir çox insanlar başa düşmür, məcburi səadəti ona tətbiq eləmək olar. Artıq bunlar başladı belə başa düşmək. Sizə iki dənə misal göstərəcəm. Bunu sosial yardım fondlarında utilitar təfəkkürlü insanlar bunu tətbiq edirlər. İki ailəni təsəvvür edin. Hər ailənin 5 üzvü var. Atadır, anadır, bir də 3 övladdır. Birinci ailə bu maddi rifahı yaxşı olan ailədir. Diqqət edirsiniz. Ata böyük iqtisadi bir birjada yaxşı bir vəzifədə işləyir. Ananın dərzili bir sexi var, müəssisəsi var, orada fəaliyyət göstərir. Uşaqlarının ikisi oğlandı, biri qız. Qız artıq təhsilini bitirib, özünün yenidə müstəqil biznesi var. Oğlan uşaqlarının hər ikisi kiçiyi oxuyur özəl bir kollecdə, o birisi böyük uşaqda oxuyur, məsələn, Harvard Universitetində. Aydındır, bu ailədir. Bunların səadət koeffisienti nə qədərdir? Bu, yenə də maksimum, ümumiyyətlə deyirlər, maksimuma çatmaq olmurdu. Deyək 75. Çünki insan həmişə nədənsə narazı qalır həyatında. Maksimum 100-100 səadət koeffisientini əldə eləmək mümkün deyil. 75 çox yüksəkdir. Təsəvvür elədiniz bunu. Bu bir ailə modeli. İkinci ailə modeli. 5 üzvləri var. Ata, ana, 2 oğul, yenə də 1 qız. Ata şərabxorluqdan əziyyət çəkir və nəticədə iflic vəziyyətinə düşür. Bir tərəfi işləmir, yataq xəstəsidir. Ana səhərdən axşama kimi, məsələn, günortaya axşama kimi qab yuyur hansısa bir restoranda,
Axşamdan sonra da gedir, kimlərinsə, belə deyək də, paltarlarını götürür, onu evdə yuyur, səhər aparır, qaytarır, təzindən yenidə işə gedir. Anam vəziyyəti. Böyük oğul zindandadır, məhbusdur. Oğurluq elədiyinə görə tutub salıblar bunu içəri. Düzdür? Kiçik oğul. Bu şərait onun xoşuna gəlmir. Xoşuna gəlməyən şəraitdən qaçmaq lazımdır. Pul yoxdur, getsin, dincəlsin, əylənsin. Məcazi bir, gözəl bir aləm qurmaq lazımdır. Nə inirlər onda? Onda narkotika ya quruşanırlar, ya da ki, spirtli içkilərdən istifadə edirlər. Yəni, reallıq bizim xoşumuza gəlməyəndə, istəyəndə bir gözəl məcazi bir aləmə gedək, bu vasitələr bizim faydamıza gəlir. Nəsə, xroniki narkomanlıqdan əziyyət çəkir. Vəziyyəti də artıq məlumdur. Qız da anasına kömək eləyir, səhərdən axşama kimi gecə gündüz işləyirlər. Səadət koeffisienti 12, 100-dən 12-dir. İndi bu iki ailələrdən hansınısa sosial yardım etmək lazımdır. Bunlara sosial yardım fondu pul ayırmalıdır. İndi araşdırır, qanun qəbul etməlidir ki, bu ikisindən hansına versin. 50 min dollar bunlara pul verməlidir. Hansına verək? İkinci hansıdır? Vəziyyəti, yəni koeffisient 12 olan, düzdür. Kim deyir ikinciyə verək? Birinciyə deyən var. Birinciyə doğrudan? Çünki daha faydalı işlərlə məşğulurlar. Amma bir ikinci ailəyə versə, biri narkomanda, biri içkiyə qurşanlı, çarçur olacaq ortalıq. Necə çarçur olacaq? Yəni, zərərli şeylərə gedəcək də, oğul götürəcək şərab alacaq, narkotik alacaq, istər-istəməz. İki, bir anada bir qızdı, onlar yəni saxlayabilməyəcəklərdən, belə düşünürəm mən. Utilitalist düşünürsünüz. Deməli, bunlar nə deyirlər? Bunlar deyirlər ki, biz yardımı etməliyik birinci ailəyə. Nəyə görə? Deyək ki, əgər birinci ailə pul versək 50 min dollar, bu ailə Christmas bayramı gəlir dekabrın 25-i. Bunlar istəyirlər bir, belə deyim də, bir gəmi alsınlar və yaxud da bir təyyarə düşməz indi 50 minə. Nəsə, dünya səyahətinə çıxmaq istəyirlər Christmas bayramında. Dünya səyahətinə bunlar çıxsa ailə bir yerdə olacaq. Uşaqlar bir-birlərini görəcəklər. Bunların abu havası daha da, nəşələri daha da yuxarı olacaq. Nəşəsi yaxşı olsa, böyük oğul Harvardda daha yaxşı oxuyacaq. Kiçik oğul qız kolleci daha yaxşı bitirəcək. Anası daha perspektivli işləyəcək. Çünki qaydandan sonra artıq ailə bir yerdə. Bunların boşanma riski düşür çox aşağı. Çünki Christmasda 50 min dollarlıq bunlar dünya səyahətinə çıxdılar. Və nəticədə bunların səadət koeffisienti 70-dən qalxacaq neçəyə? 90-a qalxacaq. Nə qədər səadətli insanların 100-ə yaxın səadətli olma koeffisienti qalxırsa, cəmiyyət səadətli olur. Deməli, nə etmək lazım? Pulu vermək lazımdır ona. Çünki sən əgər kasıb ailəyə versən 50 mini, vəziyyət bilirsiniz olacaq. Pulun bir hissəsini verəcəklər, oğlanı, böyük oğlunu çıxardacaqlar haradan? Zindandan. O birisi, narkoman oğlu müalicə eləyəcəklər, narkomaniyadan müalicə olunacaq. Atasının bir tərəfi paralizdir, ona nə qədər pul versən də o tərəfi onsuz da düzəlməyəcək. Uzağı əvvəl yaxşı qidalanmırdı, indi qidalanacaq, bəlkə vəziyyəti haradasa bir 5-10% düzəlsin. Və bu pulu tez bir zamanda nə eləyəcəkdilər? Çarçur eləyəcəklər. Çarçur elədilər, bunlar hamısı pul getdi. Təzdən böyük oğul görəcək, pul yoxdur, yenə də gecəcək cinayətə bir oğurluq da eləyəcək. Çünki artıq bu pulun dadını gördü. Dünənə kimi dadmamışdı, indi daddı. Daha da artıq başqa şəraitdə yaşaya bilmir. Növbəti cinayət bu da yenə də zindana. Kiçik oğul xoşbəxtliyi axtarır, tapa bilmir. Real həyat bunu qane eləmir. Məcazi bir ailəmə keçmək lazımdır, qayıtdı yenə də əvvəlki vəziyyətə. Yəni, müvəqqəti perspektivdə 12 ballıq bunların səadəti qalxdı 17-yə, o da bir illik. Təzdən yenə də düşəcək 12-yə və yaxud da orta şeylə götürsək 14-ə. Cəmiyyətin vəziyyəti dəyişdi, dəyişmədi. Ona görə pulu vermək lazımdır. Birinci ailəyə qoy, cəmiyyət daha da səadətli olsun. Bu mənfəət yönümlü əxlaq məktəbinin düşüncəsidir. Siz bunu siyasətdə görə bilərsiniz. Siz bunu sosial yardımlarda görə bilərsiniz. Avropa məktəbində, Avropa bunun modellərində bu barədə kitablar yazırlar. Və yaxud da ki, bəzən bunu heç deməsələr də belə rəftarlarından siz görə bilərsiniz ki, bu rəftarlar utilitar
rəftardır. Bu utilitarizmin təfəkkürüdür. Aydındır? Qəbul edirik utilitarizmi. Niyə? Utilitarizmin biz tənqidi barəsində bunu deyə bilərik ki, utilitar rejim söz azadlığının əleyhinədir. Dildə nə qədər desə də, məsələn, liberalistlər utilitar düşünürlər. Onların qatı liberal məktəblər, onlar utilitarizm sistemini çalışırlar, möhkəmləndirsinlər. Baxmayaraq ki, söz azadlığından danışırlar. Söz azadlığı boğulmalıdır bunlara görə. Niyə boğulmalıdır? Çünki bəzi insanlara sən rahat sözünü ifadə eləməyi imkanını versən, o azlıqlardır da. Çox indi çox insanın mənafeyi təmin olunub, ancaq etiraz edən qrup var. Sən onlara söz azadlığı versən, cəmiyyət üçün təhlükə yaranacaq. Ona görə bunları nə etmək lazımdır? Zərərsizləşdirmək lazımdır. Utilitar rejim söz azadlığına qarşıdır. Utilitar rejim hədəfə çatmaq üçün mənfi yollardan istifadə etməyi məqbul bilir. Bir insana əgər işgəncə verməklə ondan bir gizli məlumatlar öyrənəcəksənsə, sən zindanlar qurursan, o insanları orada işgəncə verirsən, onlardan məlumat əldə edirsən, nədir? Məsələn, bir 10 nəfər, 100 nəfər, 1000 nəfər daha yaxşı yaşansın. Deməli, bunlar hədəfə çatmaq üçün istənilən yollardan istifadə edəcək. Utilitar rejim əxlaqı nisbi bilir. Utilitar əxlaq məktəbi bunlar mənəvi dəyərləri nisbi bilir. Necə nisbi olur? Mənə görə bu yaxşıdır, çox gəlir verir. Başqa bir insana bu qane eləmir. Ona da başqa cür işi qursaq ona qane edir. Aydındır? Deməli, cəmiyyətdə xaos yaranır. Nəyə görə xaos yaranır? Bir şey maddə çıxar, buna çoxdur, bunu düz bilir, o da başqa formada rəftarı düz bilir. Deməli, xaos yaranır, çəkişmə olur. Digər tərəfdən də əxlaq nisbi olur. Buna görə pis oldu A formalı rəftar eləmək. Buna görə pis oldu B formalı rəftar eləmək. Aydındır? Burada artıq əxlaqın nisbiliyi. Sırf maddi faydaya söykənir, sırf maddi ləzzətə söykənir. Mənəvi ləzzətləri bunlar göz ardı edilir. Hansı ki mənəvi ləzzətlər və hansı ki mənəvi dəyərlər ailə məktəbinin qorunmasında və cəmiyyətin inkişafında və ilaxır şeylərdə çox mühümdür. Mənfəətsiz mənəvi faydalar nəzərə alınmır. Yaşlı valideynə, yəni bu onun mahiyyətidir, mümkündür bunu dilə gətirməsin, ancaq bunun gedişatı budur. Yaşlı valideyni qocalar evinə qoymaq lazımdır. Nəyə görə? Çünki o mənə artıq heç bir fayda vermir. Onunla söhbət eləyəndə ürəyim sıxılır, evdə bir yer tutur, ona görə bir otaq ayırmalıyam, onu gəzdirməli, sən xəstələrində aparmalısın, mənim üçün yükdür. Ona görə nə eləmək lazımdır? Bir dənə yaxşı, belə təmirli, qəşək bir qocalar evi düzəldirik. Bütün bu yaşlı valideynləri ora aparırıq, həftədə bir dəfə də gedib onlara baş çəkirsən. Pullu özəl yaşlılar evi də var, ora qoyursan, elə mənə yük olur ayda, məsələn, 5000 dollar buna xərc çəkirəm, ora aparıb verirəm 500 dollar. Necə lazımdır, baxırlar. Artıq qocalar evi formalaşır, uşaqlar üçün internet məktəblər formalaşır. Yəni, nə mənə yükdür, nə məni sıxır, nə məni diskomforta salır, onlardan uzaq oluram. Demografik partlayış yaranır, çox uşaq yükdür, narahatçılıqdır, övladlara qarşı, yəni bədbinlik, bunlar hamısı bu utilitar təfəkkürün nəticəsidir. Başqa zərərlərini və mənfi tərəflərini də sizlər özünüz düşünün. Bu da belə. Qəliz olmadı ki, anlaşılan oldu, faydalı oldu bu mövzusu üçün. Faydası nə oldu? Pərdə arxasını biləcəksiniz. Və artıq bir dənə ədəbiyyatda sizlər utilitar bir yanaşma görsəz, o sözlər görsəz, siz artıq beyninizdə bir dənə, böyük bir dənə, bu, o puzzle-lar hamısı bir yerə yığmışıq, böyük bir dənə sizdə səhnə canlanır. Bilirsiniz ki, bu hardan qaynaqlanır, kökü hara gedir və bunun nəticəsi nədir? Bəzən qulağa xoş gələn sözlərlə bəziyirlər bir məsələni. İnsan fikirləşir ki, doğrudan burada düzdür də, yəni əksəriyyətin rifahı üçün bunu eləyir. Ancaq bu məktəb qəbul olunanda tətbiqi bir dənə burada qalmır, sonra bir tərəfi gəlir, sənə də çıxır, başqa mövzular var, onların hamısını da bu əhatə edir.